Çin Xalq Respublikasının sədri Si Cinpin prezident İlham Əliyevə təbrik ünvanlayıb təbrikdə deyilir: Hörmətli cənab prezident, doğum gününüz münasibəti ilə sizə səmimi təbriklərimi və ən xoş arzularımı çatdırmaqdan şərəf duyuram. Son illər ərzində Çin-Azərbaycan münasibətləri davamlı və sabit inkişaf edir. Müxtəlif sahələrdə əməkdaşlıq uğurla və səmərəli şəkildə genişlənir. Bu ilin sentyabrında Özbəkistanın Səmərqənd şəhərində keçirdiyimiz uğurlu görüşdə iki tərəfli münasibətlərin inkişafına, beynəlxalq arenada qarşılıqlı fəaliyyət möhkəmlənməsinə və bir kəmər, bir yol təşəbbüsü çərçivəsində əməkdaşlığın dərindəşməsinə dair mühüm razılaşmalar əldə edildi. Mənçin Azərbaycan münasibətlərinin inkişafına böyük əhəmiyyət verirəm. Ölkələrimizin və xalqlarımızın rifahı naminə dostluq və əməkdaşlıq münasibətlərinin davamlı, uzunmüddətli inkişafına kömək üçün sizinlə birlikdə çalışmağa hazıram. Sizə möhkəm can sağlığı və firavanlıq diləyirəm. Hörmətlə Si Jinping, Çin Xalq Respublikasının sədri.